Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Videonu beğenmeyiniz ve şerh yazmağınız bizim için önemlidir. Son zamanlar insanlar arasında ürəyim quş kimi çırpınır. Elə bu dəqiqə yerindən çıxacaq kimi sözlərlə xarakterizə olunan ürək çırpınmaları, sürətli döyünməsi şikayətləri çoxalıb. Ürəyi çırpınan insana elə gəlir ki, döş qəfəsi sıxılır, ürək boğaza kimi gəlir. Əgər bu hal insan avtobusun ardıca qaçıbsa, bərk qorxubsa, ya haradasa havasız yerdə qalıbsa, bu hal normaldır. Yox, əgər dayandığı yerdə ürəyi çırpınırsa, o zaman bu vəziyyətin səbəbini araşdırmaq lazımdır. Zeytun TV bu halları yaradan bəzi səbəbləri təqdim edir. 1. Qidalanma və rejim ürəyi çırpındırır. Bir çox qidalar, yeməklər, içkilər ürək döyünməsini artırır. Tibbdə həkimlər buna taxikardiya deyir. Ona görə yeməklərinizi, qida rejiminizi ciddi araşdırın. Elə adamlar var ki, sarımsaq, şoraba, hissə verilmiş məhsullar, pendir, yəni adrenalin artıran qidalar yedikdən sonra ürəyi tez-tez döyünür. 2. Alkoqol, energetik içki. Ürəyə çırpındıran ən birinci səbəbdir. Alkoqol aritmiyanın başlanmasına da təkan verir. 3. Kafein. Kafein adenozinini blok edir. Adenozin ürək ritmini yavaşıdır. Kafein təkcə qəhvədə olmur. Digər içkilərdə, çayda, şokoladda, energetik içkilərdə də var. Şokoladda isə kafeinlə yanaşı teobramin də vardır ki, bu maddə də ürək sıxılmalarını artırır. 4. Allergiya. Həm qida allergiyaları, həm dərman allergiyaları, həm də bəzi maddələrə həssaslıq qısa zaman kəsiyində ürək döyüntülərinə təsir edə bilər. 5. Çox yemək. Həddindən artıq çox yemək, əsas da qonaqlıq toydan sonra yaşlı insanlarda ürək döyüntüləri artır. Həzm prosesi getdikdən sonra bu hal aradan qalxır. Pilənmədən əziyyət çəkən insanlarda da ürək döyüntüsü, hətta taxikardiya çox rast gəlinir. 6. Psixoloji səbəblər. Hər hansı narahatlıq, bir hadisəyə, adama görə həyəcan, xoşa gəlməz xatirə, təşviş pozuntusu ürəyi də reysdən çıxarır. 7. Dərman preparatlarının qəbulu. Çox dərmanların təlimatında əks təsir kimi ürək ritmi dəyişiklikləri göstərilir. Təzyiq dərmanları, bronxit asma dərmanları, ürək damar dərmanları, hormonal preparatlar, antibiotiklər, bitkilərdən yeşin, portağal, valerian da ürək ritmini dəyişə bilir. 8. Yuxuda taxikardiya. Ən təhlükəli taxikardiyalardan biridir. Bəzən arada bir tutur, bəzən hər gün baş verir. İnsan yuxuda fiziki olaraq ürəyin bərk döyündüyünü hiss edir. Ürəyin səsini eşidir, qorxur, sinədə, başda ağrılar hiss edir. Əgər bu anda qəfildən oyansa, huşunu itirmək həddinə belə çata bilər. Yaxşı olar ki, bu zaman gözlərini açmadan yerində uzansın. Yuxuda taxikardiya ciddi siqnaldır. Artıq həkimə getmək vaxtıdır. Səbəbləri çoxdur. Mədə bağırsaqdan tutmuş qalxanvari vəzə kimi. Əgər ürək döyüntüləriniz hər gün artırsa, yuxarıdakı səbəblərdən asılı deyilsə, o zaman kardioloqa gedib bir çox sistemləri yoxlatmaq lazımdır.